Uşaqlar hər bir ailəyə xoşbəxtlik bəxş edir. Uşaqlar cəmiyyətin gülüdür, çiçəyidir. Uşaqlar hamımızın həm bu günüdür, həm də gələcəyidir. Mətin, de. Ay, mətin. Ay, mətin.
Şəhərin içində lap olur. Haqqın arası qoyuyam,
Mektebe gedəcəyik biz də səhərdən. Ayrılmaz.
məktəbə hazırıq. İncitməli kepkəsi dostumuzdur uşaqlar. Uğurluyor söylədik, sevimli oyuncaqlar. Sevəcəyik məktəbi, sevəcəyik baxıdır. Üstəyimiz bətləyi, vətən böyük gələcək. Yeah.
edirəm. Bir mahnının sözündə deyildiyi kimi, qoy həmişə səmanı sizin üçün aydın olsun, qoy həmişə sülh olsun, qoy həmişə aranız olsun və siz var olun. Sizin üçün xoşbəxt gələcək arzu edirəm. Azad, firavan, müstəqil, gözəl dövlətimizdə inkişaf edən dövlətimizin sevilən, seçilən, rüyalı babaları olun, vətəndaşları olun, daim dövlətimizin səsi sizin sayənizdə uca uca zirvələrdən gəlsin. Bir daha sizləri təbrik edirəm. Kataloriya batalım.